Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Prezident Kraliça II. Elizabeth'in vəfatı ilə bağlı başsağlığı verdi. Ukrayna bu rayonu azad etdi. Ordumuzun mövqeleri ateşə tutuldu. Rusiya ordusuna Ukraynada ağır zərbə. Monitoring mərkəzinin Türkiyəli komandanı məlum oldu. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının Başnaziri Elizabeth Truss'a başsağlığı məktubu göndərib. Məktubda deyilir: Hörmətli xanım Başnazir, görkəmli dövlət başçısı Böyük Britaniya və Şimali İrlandiyanın kraliçası Ülyahəzrət II. Elizabeth'in vəfatı xəbərini dərin kədərisi ilə qarşıladıq. 20-ci əsrin ikinci yarısından etibarən adını dünya tarixinin səhifələrinə şərəflə həkk etmiş, Birləşmiş Krallığın taleyində müstəsna rolu oynamış Ülyahəzrət Kraliça II. Elizabeth görkəmli şəxsiyyət, xalqının parlaq siması idi. Bütün həyatını ölkəsinin yüksəlişinə fədakarcasına həsr etmiş Kraliça, ümumilli mənafilərə ürəkdən bağlılığı, xalqına təmənnasız xidmət, dövlətə hədsiz sədaqət nümunəsi ilə milyonlarla həmvətənlərinin qəlbində əbədi abidə ucaltmışdır. 7-10 illik ərzində Kraliçanın ali dövləti fəaliyyəti ona haqlı olaraq bütün dünyada böyük nüfuz, dərin hörmət və ehtiram qazandırmışdır. Bu ağır itki ilə əlaqədar sizə, kral ailəsinə, Birləşmiş Krallığın bütün xalqına öz adından və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verirəm. Ukrayna Prezidenti Vladimir Zelenski bir rayonun Ruslardan geri alındığını təsdiqləyib. Zelenskinin sosial media hesabında paylaşdığı görüntüdə Balaklia rayonunda bir binanın damında Ukrayna bayrağı dalğalanır və 3 Ukrayna əskəri görünür. Görüntülərdə əskərin Ali Baş Komandana məruzə edərək Balaklianın nəzarət altına alındığını bildirir. Sentyabrın 8-i axşam saatlarından 9-u səhər saatlarına dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan Dövlət Sərhədinin Qarakilsə rayonunun Noravan, Basarkeçər rayonunun Subatan yaşayış məntəqələri və Görüs rayonu istiqamətlərində yerləşən mövqələrindən ordumuzun Laçın rayonunun Əhmədli və Hacılar, Kəlbəcər rayonunun Zibel yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini fasilələrlə müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinin məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Ukrayna Silahlı Qüvvələri yəqin ki, yaxın 72 saat ərzində Kupyanskı Rus ordusundan azad edəcək. Hazırda Ukraynalı döyüşçülər şəhərdən 15 kilometr radiusda ola bilər. Bu barədə Amerikanın Müharibə Araşdırmaları İnstitutunun analitikləri son hesabatında bildirib. Mütəxəssislər geolokasiya görüntülərini tədqiq edərək belə qənaətə gəliblər ki, Ukrayna Silahlı Qüvvələri Rus ordusunu Boşçivka və İvanovkadan çıxarıb. Bu yaşayış məntəqələri E-40 magistral yolunun kənarında yerləşir. Analitiklər Kupyanskdan 20 kilometr cənub-qərbdə yerləşən Borovskidən olan geolokasiya kadrları əsasında belə qənaətə gəliblər və Rusiya tərəfi də Qruşevka yaxınlığındakı döyüşlər barədə məlumat verib. Stat. Rusiyanın Xarkov bölgəsindəki arxa mövqələri indi Ukraynanın gələcək irəliləyişləri üçün açıqdır və Ukrayna qüvvələri ehtimal ki, yaxın 72 saat ərzində Kupyanski azad edəcək, lakin bu Rusiyanın İzyum ilə əlaqə xətlərini tamamilə pozmayacaq. Statın sonu. Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin Türkiyə kontingentinin yeni komandanı məlum olub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib, bildirilib ki, Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin Türkiyə kontingentinə bundan sonra general-mayor Fatih Akpınar rəhbərlik edəcək. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.